İdarə heyətinin və qurultay hazırlığı üzrə təşkilat komitəsinin iclası idi, birgə iclası idi. Hər həftənin bazar ertəsi toplantımız olur və bu toplantılarda növbəti toplantı idi. Toplantıda da biz vəkillər və vəkillik fəaliyyəti haqqında qanunla bağlı əlavə düzəlişlərə münasibət bildirdik. Sonra bu zəlzələ, son baş verən zəlzələ var qonşuluqda. Bəli, bu zəlzələdə olan hadisənin nəticəsi olaraq ölənlərə Allahdan rəhmət dilədik, qalanlara da başsağlığı verdik, xəstələrə də, xəsarət alanlara da Allahdan təcili şəfalar dilədik. Və o cümlədən təşkilatı işlərimizi də müzakirə elədik. Qurultay nə zaman keçiriləcək? İnşallah qurultay nizamnaməmizə uyğun olaraq və siyasi partilər haqqında qanuna da müvafiq olaraq 2018-ci ildə. Yer gəlmişsə, bu gün toplantınız olub, əkilik günüstündən bağlı, daha sonra hüquq nümayəndə günüstündən bağlı. Mövqe nə olub, partiya mövqeyiniz olub? Biz bunu, bu əlavə və düzəlişi pisləyirik. Və hesab edirik ki, bu təkcə bizə deməli, o qanunu qəbul edənlərin həm də özlərinə qarşıdır. Yaxın zamanda onlar da hüquqi müdafiəsiz qalacaqlar. Elə ki, mandatın müddəti bitəcək, onlar da olacaq sıravi Azərbaycan vətəndaşı, onların da hüquqlarını müdafiə edən olmayacaq. Buna görə də bu istiqamətdə görülən bütün işlərin hamısını, təbii ki, Milli Məclisdən başqa, cəmiyyətdə baş verənlərin hamısını təqdir edirik, hamını bir arada olmağa çağırırıq və gərəkən nə olacaqsa, bu vəkillik institutunun, yəni nümayəndəlik institutunun ləğvi ilə bağlı baş verənlərlə əlaqədar bütün insanlarımızı, hüquqsuz qalan insanlarımızı bir arada olmağa çağırırıq və məsələləri bircə həll edək. Həm də bu başqa bir məsələ də oldu ki, dolayısıyla Azərbaycanın parlamenti 31 oktyabr 2017-ci ildə təsdiq elədi ki, Azərbaycanda sərbəst məhkəmə yoxdur, azad məhkəmə yoxdur və bunu təsdiq elədi, dolayısıyla təsdiq elədi. İnam var ki, belə istək də var, həm də inam da var ki, inşallah bu qanun əlavə və düzəliş imzalanmaz, geri qaytarırlar və onda görək onlar nə vəziyyətə düşərlər. Bir neçə gün öncə deputat Siyavuş Novruzov bildirdi ki, Milli Məclis deputatlarının maaşı artırılmalıdır. Bu gün isə Tahir Kərimli belə bir açıqlama verirdi parlament iclasında. Stat, 10 ildən çoxdur ki, Azərbaycanda siyasi partiyalara ayrılan vəsait artırılmır. Milli Məclisə təmsil olunan siyasi partiya il ərzində 100 min manata yaxın vəsait ayrılır. Bu da aya təxminən 8 min manat idi. Hesab edirəm ki, bu məsələyə baxılmalıdır. Bu açıqlamalarla bağlı, çünki bir mənalı qarşılanmadı, həm Siyavuş Novruzovun açıqlaması, həm Tahir Kərimin açıqlaması sizin şərh verməyinizi xahiş edirəm. Deməli, Milli Məclisin üzvləri qabaq belə bir qayda vardı, indi bilmirəm, dəyişiblər, dəyişməyiblər. Maraqlı bir daxili nizamnamədə belə bir cümlə vardı. O həmin cümləyə görə də o cümlədən qabaqda məni elə Milli Məclis üzvlərindən birisi, öz həmkarım, onda mən də Milli Məclisin üzvüydüm, məni prokurorluğa şikayət eləmişdi məndən ki, belədir. Milli Məclisin həmin daxili nizamnaməsində yazılıb ki, millət vəkili etdiyi çıxışa görə və dediyi sözə məsuliyyət görə məsuliyyət daşımır. Bu deməkdir ki, Azərbaycanda ən məsuliyyətsiz adam millət vəkilidir. Yəni, belə. Amma bu iki fikrin hər ikisi maraqlı fikirdir. Millət vəkillərinin maaşlarının artırılması məsələsi normal bir məsələdir. Əgər millət vəkillərinin ehtiyacları çoxdursa, həddən artıq və cəmiyyətin də ehtiyacı böyükdür də bilirsiniz, hər bir vətəndaşın da. Yəqin ki, onların hamısını Siyavuş bəy nəzərə alır və ona görə də deyir. İndi hər halda Milli Məclisin üzvlərinin maaşlarının artırılması sıravi vətəndaşlara da təsir edir. Yəqin ki, onlara da maaşları artar, təqaüdlər artar və s. İnşallah belə düşünək ki, belə də olsun. Qaldı Tahir bəyin dediyi məsələ, siyasi partiyalara ayrılan, dövlət büdcəsindən ayrılan vəsait, xərc ildə bir dəfə ayrılan tamamilə Azərbaycan Respublikasının konstitusiyasına ziddir. Konstitusiyada bir mənalı şəkildə yazılıb ki, hörmətli millət vəkillərinin diqqət nəzərinə, yazılıb ki, Azərbaycanda bu parlament majoritar sistemlə seçilir. Burada proporsional seçki sistemi olmadığına görə heç bir partiya dövlət büdcəsindən maliyyələşdirə bilməz. Orada seçilən hər bir adam, istər partiya sədri olsun, partiyanın üzvü olsun, hamısı 125 dairədən seçilənlərdən birisidir. Onda o birisilərinin haqqı niyə qorunmur? Axı o da yapın üzvüdür, o da başqa bir adamdır, belədir. O da ona da əlavə maaş verilməlidir. Yəni bu qayda siyasi partiyalar haqqında qanuna əlavə və düzəliş eləyiblər, amma konstitusiyada bu dəyişilməyib. Dəyişilmədiyinə görə də o dövlət büdcəsindən partiyalara ayrılanlar tamamilə qanunsuzdur. Əgər hətta bizə də ayrılsa,
parlamentdə təmsil olunanlara ayrılırıq. Bu bir ayrı seçkilikdir. Evet. Deməli, hamıya ayrılmalıdır. Tahir Kərimli 87 yoxsa 86-cı dairədən seçilmiş bir millət vəkilidir. Onun millət vəkili seçilməsinin Vəhdət Partiyasına, baxmayaraq Vəhdət Partiyasının sədridir və yaxud Vəhdət Partiyasının onun seçilməsinə heç bir aidiyyəti yoxdur. 55 partiya var qeydiyyatdan keçən, o da onun birisidir. Yəni bu tamamilə bir hüquqi nihilizm var ortada. Qanunların biri digərinə mani olur. Və bu büdcədən ayrılmalar da qanunsuzdur. Konstitusiyaya ziddir və haramdır. 2018-ci il dövlət büdcəsi haqqında qanun layihəsi Milli Məclisdə penalizasiyasına tövsiyə olunub. Layihədə idman obyektlərinin tikintisi hökumət üçün prioritet olduğu məlum olub. Sizcə hansı sahələrdə prioritet hesab etmək olardı? Daha çox hansı sahələr vəsait ayrılması daha... Elm sahəsinə, təhsilə, səhiyyəyə, yəni onların maaşlarına, onların maaşlarına. Bizim maddi texniki bazamız var səhiyyədə. Amma hamı da bilir ki, bizim bütün xəstələrimiz haradadılar? Ya Tehranda növbədədilər, ya Moskvada növbədədilər, ya Ankarada, İstanbulda və s. Yəni xəstələrimizin sayı çoxdur. Yəni biz bunu bu məsələ həll olunmalıdır. İnsanlarımızın sosial rifah halının yaxşılaşdırılmasına. Bu idman komplekslərinin böyük əksəriyyəti boşdur. Yəni belədir. Dünyada da, bütün dünyada olimpiadanın vətəni Yunanıstan sayılır. Yunanıstanın bugünkü günü hər kəsə bəllidir. Yəni biz bu idmana ayırmalarla, ondan sonra bu obyektlərin tikilməsi ilə nə demək istəyirik? Kimə nə göstəririk? Yəni göstəririk ki, biz az yalavaz, milyonsunun dilənçi adamlarıyıq, vətəndaşıyıq. Milyonlarımız var, özümüz dilənçi gündə yaşayırıq. İdman da lazımdır, vacibdir. Amma yaşayış ondan qabaq lazımdır. Büdcənin ən mühüm məsələsi həsr olunmalıdır təhsilə, elmə, Qarabağ probleminin həll olunmasına. Şuarlara yox, şovlara yox. Bizdə bütün bunların hamısı belədir. Məncə prioritet bunlar olmalıdır. Təbii ki, hakimiyyət də bunu nəzərə alır deyir və amma insanlarımızın başını daha çox əyləncələrlə, daha çox bu yarışlarla və s. belədir, bundan eləməliyik. Bizə Formula 1 lazımdır mı? Və özdə hər il keçirtmək lazımdır mı? Azərbaycan üçün hava və su kimi sən demə Qarabağ problemindən qabaq Formula 1 lazımdır. Qarabağ problemi lazım deyil. O arxa planda olmalıdır. Hə, onda da deyəcəklər ki, yox, siz düz demirsiniz məsələlərə, baxışınız düz deyil. Amma məsələlər belə olmalıdır. Problemi həll eləməlisən. Daha nə qədər vaxt lazımdır? Neçə ildir hakimiyyətdəsiz? 1993-cü ilin iyunundan. Bu günə qədər bəs eləmədi bu. Bir illik hakimiyyəti top atəşində tutursunuz. Elçi bəyin hakimiyyətini. Bir özü də bir heç olmasa sərçə qırması altında belə. Baxın bu hakimiyyətə bir tənqidi, baxın görün ki, neynədir? Bir dənə cocuq mərcanlını bayraq eləyirsiniz. Əla, gözəl. Cocuq mərcanlı Ermənidə deyildi. Ermənidə deyildi. Cocuq mərcanlının heç olmasa o tərəfinə baxın ki, axı oranın bir dənə daimi sakini vardı, tək yaşayırdı. Fəxrlə də deyir ki, şükür Allah, indi daha bizim vətəndaşlarımız, kəndin sakinləri və s. və s. məskunlaşdılar. Yəni bununla kimin gözünə külüfürürsünüz? Bu nə deməkdir? Bu nədir? Və sosial problemlərimiz həll olunmalıdır. Azərbaycan insanının bütün körpülərimiz var da kifayət qədər gözəldir, normaldır, şəhərin özü içində. Körpülərin altı qul bazarlarıdır. Azərbaycan hökuməti fərqindədir mi bunun? Yaxud kadrlarımız var kifayət qədər, səriştəli, o yapın üzvü olmur, kimin olur olsun, elə bir tərəf olsun. Nə qədər saxlamalısan 85 yaşında başnaziri hakimiyyətdə? Yəni, neyini yiyirsən bundan? Ondan hara yiyirsən? Yaxud biz deyirik ki, tənqid edirik ki, bu məsələlər belədir. Bizim milli təhlükəsizliyimiz təhdid altındadır, milli təhlükəsizliyimiz. Barbar bağırırdıq deyirdik, amma abaxeysi saxlayırdılar. İndi də deyirlər ki, bugün tutacaqlar, sabah tutacaqlar. Eldar Mahmudov indi tutarlar, birazdan tutarlar. Tutmayacaqlar, elə bəlkə də vəzifə verdilər. Belə. Yəni, dövlət büdcəsinin sağa-sola xərclənməsi yox, təyinatı üzrə və insanların rifahı üzrə xərclənməsi daha doğru olardı. Yəni, bu gözəl olar. Qarşıdan Milli Dirçəliş günü gəlir. Hansı tədbirlər keçirməyi planlaşdırırsınız? Biz bu Milli Dirçəliş günü münasibəti ilə fürsətdən yararlanaraq və sizə də təşəkkür edərək hər kəsi bizi dinləyənləri sizin vasitənizlə təbrik edirik. Bu millətimizin böyüklüyünün, əzəmətinin çox belə təntənəsi olduğu gündür. Bugün sübut olundu ki, 17 noyabrda millət hamı bir arada olanda 175 illik, 170 ildən artıq davam edən bir imperiyaya son verir.
Rus imperiyasına, Çar Rus imperiyasına, Sovet Rus imperiyasına ve buna son verir, öz milli azadlığını ortalığa koyur. Dirçelişe giden yolun bir növrəsi koyulur. Hamı bir ara dedi deyə biz nəyəsə nail olduq. Bu gün münasibətilə dünyasını dəyişən, şəhid düşən, Azərbaycanın bütövlüyünü, müstəqilliyini arzulayan hər kəsə Allahdan rəhmət diləyirik. Bu bizim uzun əsrlər. Demək olar ki, Cavad xan şəhid düşən gündən ta həmin günlərə qədər arzuladığımız idi. Bütün nəsillərin arzuladığı idi, bu gerçəkləşdi. Şəhidlərimizin ruhu şad olsun. O işdə, bu milli azadlıq hərəkatında iştirak edənlərin, yaşayanların hamısının Allah canını sağ eləsin. Onlara böyük xidmətlərinə görə təşəkkürlər düşür, şəhidlərimizə də, onlara da. Və təbii ki, burada bir hərəkat vardı, bu hərəkatın bir lideri vardı. Lider də bir idi, Allah bir idi, millət bir idi və bir arada idi, hədəf də bir idi. Ona görə də biz buna nail olduq. O münasibətlə hər kəsi təbrik edirəm. O qədər orada birlik var idi ki, o birliyin nəticəsidir. Hətta 90-da, 91-ci ildə 6 ay qabaq Sovet Sosialist Respublikası ittifaqının saxlanmasına səs verən deputatlar 6 aydan sonra müstəqil oldular, konstitusiya aktını qəbul edədilər. 17-si noyabr olmasaydı, heç nə olmazdı. 28 mayda bərpa eləyə bilməzdi, digərlərində eləyə bilməzdi. Yəni bu çox ciddi bir məsələ idi və bu Milli Azadlıq Hərəkatının bağrından qopan bir təşkilat vardı, Azərbaycan Xalq Cəbhəsi. Allah qismət elədi. Azərbaycanın bütün dövlət atributlarını, Azərbaycan Xalq Cumhuriyyətini biz bərpa elədik və o gün bizim çox böyük günümüzdür. Təəssüflər olsun ki, onu dövlət səviyyəsində qeyd eləmirik. Hələ də dövlət bayramı deyil. O mütləq və mütləq dövlət bayramı olmalıdır. Nə üçün? Bütün qalanların hamısı törəmədir. Digərləri, hətta o bərpa elədiklərimiz də. Məsələn, bunlar olmalıdır. Necə 15 sentyabr Azərbaycanın tarixində, çağdaş tarixində ən önəmli gündür ki, Bakının işğaldan azad olunması günü. Bakı işğaldan azad olunmasaydı əgər, Azərbaycan Xalq Cumhuriyyəti də bir iş görə bilməzdi. Paytaxt olmalıydı və bu işi görməliydi. Bu da o qədər önəmlidir. 17 noyabrda o qədər önəmlidir və tarixi bir gündür. Bayramımız mübarək olsun, dirçəlişimiz, istiqlalımız əbədi olsun inşallah. İnşallah. Və bütövlüyümüzü Allah eləsin, bərpa olunsun. Qarşıdan prezidentisi ilə gəlir, müxalifət ilə birləşmək. Onu zaman göstərər. Müxalifət deyilən belə bir çeşidlidir, növbə növdür və s. belədir. Dünən müxalifət olan bugün başqadır, bugün başqa olan biraz başqadır filan. Adam var ki, bu məsələdə, bu müxalifət məsələsində biri mandata tamah salır, biri başqa işlər görür və s. görür. Ona görə də bu məsələ biraz qəliz məsələdir. Azərbaycanda da yoxlanılmayan bir metod qalmadı. Son prezident seçkilərində də hətta tamam başqa bir iş oldu. 2013-cü ildə də hamının bir araya gəlməsindən ötürü kənardan, amma Azərbaycana belə bir namizəd də oldu. Burada da iştirak elədik. İndi 2018-ci il göstərər. Yaşayarıq görərik inşallah. Məncə ondan qabaq, namizəddən qabaq, namizədlikdən qabaq demokratik seçki mühitinin yaradılması önəmli olmalıdır. Bu hər kəs üçün önəmli olmalıdır. Amma əgər biz indi danışdıq Azərbaycan insanının hüquqsuz qalmasından, o hüquqsuz qalmağının təsirindən danışdıq. O deməkdir ki, Azərbaycanda vəziyyət biraz qəlizdir. Demokratik seçki mühitini yaratmaq belə arzudur, istəkdir, həm də tələbə çevrilməlidir və reallaşmalıdır. Təəssüflər olsun ki, son 30 il müddətində bir dəfə demokratik seçki oldu, o da 1992-ci ildə. Və bu da Elçi bəyin seçildiyi gün oldu və bu ilk və son demokratik seçki oldu. Arzu eləyək ki, inşallah demokratik seçki mühiti yaradaq və doğrudan da demokratik seçki keçirdək. Daha kimsə bizə kənardan, daxildən filandan əldə edilmiş nəticəyə belə şübhə ilə yanaşmasınlar və doğru dürüst qəbul eləsinlər. Dünyada peşində olmasın, nə çürü diplomatiyasının peşində olmasın, nə başqa sözlər danışılmasın ki, bizim biz korrupsiya ilə məşğuluq və s. bunlar deməsinlər və s. bunlar olmasın. Çəkilə bilmədən müsahibət sizə təşəkkür edirik, minnətdarım.